Azərbaycan Respublikasının Qarabağ bölgəsini və digər suveren ərazilərinin Ermənistanın hərbi təcavüzü nəticəsində işğal olunduqdan sonra yaradılmış qondarma qurumunun prezidentləri olmuş. Arkadi Qukasian, Bako Saqyan, Arayk Harutyanyan, sabiq xarici işlər naziri David Babayan, eləcə də parlament sədri David İshxanyan, generallar David Manukyan və digərlərinin barəsində seçilmiş Habs qət imkan tədbirlərinin müddətinin uzadılması ilə bağlı Baş Prokurorluğun istintaq idarəsinin vəsaitlərinə və Baş Prokurorun təqdimatlarına Binəqədi rayon məhkəməsində baxılıb. İstintağı Baş Prokurorluğun rəhbərliyi yetdi. Hərbi prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi və digər istintaq qurumlarının peşəkar əməkdaşlarından ibarət istintaq qrubu tərəfindən aparılan cinayətə üzrə separatçı rejimin ümummülüdə 14 nəfər üzvü cinayət məcəlləsinin müxtəlif maddələrlə məsuliyyətə cəlb olunub. Məhkəmənin qərarına əsasən, qeyd olunan şəxslərin barəsində seçilmiş həbs qət imkan tədbirinin müddəti uzadıldı.